Salam hörmətli izləyicilərimiz. Bu gün Xırdalan ərazisində 7 nömrəli məktəbə yaxın, kupçalı, 3 otaqlı, hündür, geniş bir evin təqdimatındayıq. Həmişə deyirdiniz kupçalı ev, kupçalı ev. Budur, bu da sizə kupçalı ev. Baxın, hündür ərazidə yerləşir. Üstə gəl. Evimizə daxil oluruq. Girən kimi sol tərəfdə evimizin mətbəx hissəsi. Çox gözəl, geniş, təravətli bir evdir. Uzun bir koridoru var. Deməli, sol tərəfdə belə bir yataq otağı bizi qarşılayır əziz dostlar. Yataq otağı gözəl vəziyyətdə, təmirdən yeni çıxıb, ideal vəziyyətdə. Kombin yerləri də görünür. Deməli, növbəti bir otağa gedirik. Burada bir digər yataq otağıdır. Evimiz çox gözəldir. Həqiqətən dəyərli dostlar, çox geniş, gözəl. Baxın görün necə gözəl, ideal işlənilib ev. Həqiqətən bunu hazırlayan mülk sahibi də çox bacarıqlı insandır. Yəni bunu 100% deyə bilərəm. Baxın, burada qonaq otağı. Bura bir yəni radiator qoyun, girin yaşayın. Çox gözəl vəziyyətdədir. Hündür ərazidə yerləşir, geniş evdir. Kupçası var, qazı, suyu, işığı daimidir. Evimizin qiyməti cəmi 70 min manat. Bu qiymətə bu ev çox, yəni ideal vəziyyətdədir. Yəni məncə deyərdim düşmə evdir hətta. İdeal vəziyyətdədir. Yəni bu fürsəti qaçırmayın. Həqiqətən. Gözəl həyətyanı ərazimiz də var burada. Yəni ev bir sözlə, yəni mükəmməl vəziyyətdədir qardaş. Gəlin köçün yaşayın.